Salam, hoş gördük. Bugünkü gündəmizdə bunları söz etmək istəyirəm. Son günlər ölkədə bağlaşma halları artıq yeni günlərində həm dövlət üsulları qiymətləri artırılır, həm ərzaq qiymətləri bağlaşır, həm un məhsulları və əsasən də çörəyin qiyməti dünən bağlaşır. Bu hələ də fikirləriniz. Təşəkkür edirəm sizə, sizi və izləyicilərinizi mən də salamlayıram. Əslində ötən ilin sonlarından etibarən bu bahalaşma vardı. Hakimiyyət nə qədər bunu qiymət artımı adı ilə cəmaata təqdim eləsə də, əslində bu ciddi şəkildə bahalaşmadır. İlin birinci günündən etibarən artıq siz dediyiniz kimi hətta un məmulatları belə vitrinlərdən yığışdırılıb, biraz belə deyək, məhdudiyyət yaradıblar. Bu Sovet zamanında buna sabotaj deyərdilər. Bununla məşğuldular. İndi hökumətin yürütdüyü siyasət elə başdan ayağa buna xidmət edir. Və bütün bu məsələlərin hamısında ən maraqlı iş bundan sonra olacaqdır. Və bahalaşma ötən ildən başlayasa da indi qiymətlərin təqaüdlərin, pensiyaların artırılması məsələsindən sonra bir daha bahalaşma olacaq. Yəni güya ki o keçəndəki bahalaşmaya adekvat olaraq artım olmalı idi və maaşların artımı olmalı idi. Bu artımla paralel qiymətlərin yenə bahalaşması olacaq və bu onun göstəricisidir ki, hakimiyyət bütövlükdə öz vətəndaşlarını çörəklə imtahana çəkir. Və sanki gizli bir əl Azərbaycan hakimiyyətinin daxilində insanları bütövlükdə öz haqları uğrunda həqiqətən səfərbər olub mübarizəyə səsləyir. Amma insanlar hələ ki bu mübarizəyə qalxmırlar və bu ciddi yanlışlıqdır. Düzdür, indi bəzi hakimiyyətin bu siyasətini və bütün siyasətini müdafiə edənlərin özlərinin yanaşmaları var. Dünyanın hansı ölkəsi ilə müqayisə aparırlar. Orada maaşları nəzərə almadan deyirlər, orada çörəyin qiyməti belədir, ərzaq bu qiymətlədir və s. Bunu deyirlər. Azərbaycan xalqına qarşı bu doğru olmayan bir siyasətdir. Bunun kəskin adı da var, amma bugün bu kəskin adı deməyə heç ehtiyac da yoxdur. Hər kəs bunu deyir və hər kəs də bunu bilir. Və çox yanlış bir siyasətdir. Bu siyasət Azərbaycan hakimiyyətinin bu cür siyasətlərinin sonunu yaxınlaşdırır. Yəni bu siyasət əvvəl-axır dayandırılmalıdır, durdurulmalıdır. Amma maaşlar artar, pensiyalar artar, təqaüdlər artar, ondan sonra bu qiymət artımı da olar. Yəni bahalaşma da olar. Bunu təbii qəbul etmək lazımdır. Yəni bunun ardınca ümumiyyətlə manatın da qiymətdən düşməsi baş verərsə əgər böyük bir fəlakət olacaq və bu iqtisadi böhran olacaq və iqtisadi böhran da siyasi böhrana gətirib çıxara bilər. Hakimiyyət yəqin ki bunları nəzərə alacaq. Yəqin nəzərə alacaq və nizamlayacaq. Özləri bu məsələlərin qiymətin artırılması, bahalaşmanı təşkil edənlərin özləri görəsən bu bahalaşmaya uyğun onların da maaşı bütövlükdə əhalinin böyük kütləsinin, əksəriyyətinin maaşı ilə bərabər olsaydı bunu edərdilər mi? Etməzdilər təbii. 2022-ci ilə Azərbaycan hökuməti üçün necə keçəcəyini, necə fərqləndirir? Bizim proqnozlarımız necə olmasını nasıl olmayaraq, öncə görmələr, iqtisadi hesablamalar, siyasi yanaşmalar, təhlillər necə olmasını nasıl olmayaraq bir reallıq da var. Azərbaycan reallığı da sizin elə birinci sualınızda özün göstərdi. Yəni, bahalaşma və bu bahalaşmaya münasibət. Bizim təbii istərdik ki, Azərbaycanın 2021-ci ildən qalan, əslində bünövrəsi 2020-ci ildə qoyulan əsas problemləri həll olunsun. Deyək ki, bizim torpaqlarımız işğaldan tam azad olunsun. Azərbaycanın ərazi bütövlüyü təkcə beynəlxalq sənədlərdə yox, real həyatda da olsun, suverenlik doğrudan da olsun. Yox, bizim ərazi bütövlüyümüz var. Suverenliyimiz var, amma ölkəmizin ərazisində 3 düşmən ölkənin qoşunu, bayrağı dalğalanır, qoşunu da var, fəaliyyət göstərir. Bəziləri qorxurlar bu məsələnin adını deməyə, bir başqa cür deyirlər, amma biz birinci gündən bunun Rus işğalçı sülhməramlıları demişik. Rus işğalçı sülhməramlıları nə qədər burada var, Azərbaycanda problemlər həll olunmamış qalır. Nə qədər burada terrorçuların sonuncusu məhv edilməyib, baş terrorçu var, onun özünün bayrağı var, qondarma hökuməti var, bu da var. Qonşu dövlət olan və Azərbaycana ümumiyyətlə elan olunmamış bir müharibədə olan Ermənistanın bayrağı da var və burada siyasəti də var. Bunlar həll olunmayana qədər hər hansı bir proqnozun özünün necə olması önəmli olmur.
İli Şuşa ili adlandırdı İlham Əliyev ilin sonunda. Normal. Şuşa'ya gidip gelmek normal değilse, Şuşa ili elan olunsa da Şuşa'nın bütün etrafı düşmən deyəsi nəzarətindədirsə, düşmən işğalındadırsə, Şuşa ili elan eləyək. Lap yaxşı. İli lap xərc çəkək, UNESCO'da elan eləsin ki, bu il Şuşa ilidir. Ne olacak ki? Şuşa'da çal-çağır kesirdik. Vaqif poeziya günlerini kesirdik. Ne oldu? İşğaldan azad olundu bütün etraf. Orada Rus koşunları var. İşğalçı Rus koşunları var. Onun neyi sülh məramlıdır ki? Yani böyle bu Şuşa ili elan olundu diye ki, ne bileyim, bizim Xarı Bülbül festivalini kesirdik. Laf yaxşı. Ne olacak? Onunla bütün ərazi işğaldan azad olunacak. Bunlar da lazımdır. Ama bakır bu kime lazımdır? Bizim bütün televiziyalarımız ancak çal-çağırla məşğuldur. Bütün bunları görəndə adam nə prognoz vermək, nə siyasi təhlil, nə qədər problemlər var. Hələ bu bəs deyil deyə bahalaşma bu tərəfdən, bu bəs deyil deyə deyək digər sahələrdə, orduda, siyasi sahədə, sosial sahədə, təhsil sahəsində, səhiyyədə və hər yerdə problemlər olduğu kimi qalır. Bu problemlər olduğu kimi qaldığına görə də neyse prognozlaştırmak, özünü aldatmak olur da bir növü. Ve üzül istedim, hatta izleyicini de sanki aldadır, sanki yok, neyse yaxşı olacak. Yaxşı olanda inşallah ondan sonra da prognozlaştırmak olar ki, bunu böyle eləmək lazımdır, bu edilməlidir. Səfərlərin olması, mesela İlham Əliyev o 31 dekabrdaşı çıxışı maraqlı bir çıxış idi. Yani ama Azərbaycana nə vəd edirdi? Səfərlər eləmişəm, bu səfərlər bu qədər regionlara çox normaldır. Bu səfərlər olmalıdır. Bu səfərlərin nəticəsi olaraq nəsə dəyişibmi? Bu səfərlərin içərisində 47 səfərin içərisində dedi ki, deyəsən 7-sinmi, 9-unmu Şuşaya etmişəm. Nə dəyişdi? Biz də Şuşaya səfər elədik, bizi də apardılar, getdik Şuşaya və çox yəni normal. Amma bundan nəsə dəyişdimi? Qayıdış baş verəcək. Həm proqnozlaşdırdı ki, belə nəzərdə tutulub bizdə olan məlumat nə dərəcədə düzdür, yanlışdır onu zaman göstərəcək. Ayın 15-dən etibarən, yanvarın 15-dən etibarən qayıdış başlayacaq. Bu qayıdış başlamaqdan da ötürü bu əgər 2020-ci ilin noyabrından etibarən, belə 21-ci ilin yazından etibarən bu proses başlasaydı və adamların özlərinə də icazə verilsəydi, yəni bu binadan təmizlənmə var, bunu da real olaraq qeyd eləmək lazımdır. Burada da xeyli aldadılmış məqamlar var. Terrorçuları biz qaytarırıq ki, güya bizə minalanmış ərazilərin xəritələrini verəcəklər, onu vermirlər. Güya Rusiya bizə xəritə verəcək, Rusiya özü hətta deməli Ağdamın, Laçının və Kəlbəcərin deməli güya ki qaytarılması məsələsində filandır. Əslində o vaxt, o müddət ərzində onlar oranı minaladılar. Minalanmış sahələrin ərazisini biraz da genişləndirdilər və bu məsələlər belə çor-çor gör-gör. İndi bunların hamısı olmalıdır deyə yubanmış məsələlər var. Yəqin ki, bu yanvar ayından etibarən planlar var da, belə bir planlar. Bu planlar reallaşacaqsa, onda inşallah onun ardınca nəsə, konkret addımdan sonra nəsə proqnozlaşdırmaq olar. Əvvəlcə istəyirəm, qayıdış deyərkən, yəni Şuşaya qayıdış, yoxsa ümumiyyətlə... Ümumiyyətlə işğaldan azad olunmuş ərazilərə qayıdış. Bu böyük qayıdış planı 2014-cü ildən hazırlanmış bir plandır. Bütün dövlət strukturları bundan məşğuldurlar. Hər kəsin strukturların hamısının özünün təklifləri, təklifləri paketi və əlavələr və düzəlişlər filan var bütün strukturlarda. Bundan məlumatlıydıq biz. Bu proses vardır ki, yəni bu işğaldan azad olunan sonra bu addımlar atılmalıdır. Təbii ki, təkcə Şuşa yox, digər ərazilərdə, o cümlədən də işğalda qalanların işğaldan azad olunması böyük bir intibaha səbəb olar, sıtrayışa səbəb olar və çox yüksək bir əhval-ruhiyyə səbəb olar. Bu edilməlidir. Bu edilmədiksə proqnozlaşdırılanlar efir qarşısında qalacaq, kamera qarşısında qalacaq, dörd divar arasında qalacaq. İlin son günü tələb-tələsik Milli Məclisdə media haqqında qaldı. Bu media haqqında qanunun tələb-tələsik qəbul olunmasının səbəbləri var. Bir həftə öncədən media nümayəndələrinin, aparıcı media nümayəndələrinin iştirakı ilə də bu məsələnin müzakirəsində olduq. Bilmədiyim məsələlər vardı. Orada eşitdim ilk olaraq ki, tanınmış media ekspertləri, tanınmış jurnalistlər, hətta alimlər, professorlar bu məsələdə öz təkliflərini irəli sürüblər və mənə də dedilər ki, mən son variantı görməmişəm. Dedilər ki, bəs bütün bu məsələlərin hamısı nəzərə alındı, o birinci oxunuşda olanlar vardı, onlar aradan qaldırıldı, o təkliflər və s. bunlar oldu.
Deməli, bir sıra məsələlər var ki, bunlar ildırım sürəti ilə işləndir. Məsələn, bu ilkin olanda dedilər ki, onlar açıq şəkildə dedilər ki, artıq o sizin tənqid elədiyiniz məsələlər artıq yoxdur. Məndə də son variant yoxdur deyə mən bir söz deyə bilmərəm. Bu tələm-tələsik qəbul olunmanın əgər o əlavə və düzəlişlərdə olubsa bir xeyri var. Təbii ki, var ki, qanun nəzərdə tutulub ki, qəbul olunsun. Yəqin Milli Məclisin binasını dəyərləşənlər də hesabatlarında desinlər ki, biz 2021-ci ilin sonunda da daha bir yeni qanun qəbul edirik. Yəni, bu qanun doğrudan da bir yenidir və əslində isə məhdudlaşdırmaqla bağlı yenidir, böyük yenilikdir. İndi onlar, bilmirəm daha orada nələri qəbul, o deyilənlər, bizə deyilənlər, deməli, dekabrın 24-də düz bir həftə qabaq biz bu məsələni müzakirə edəndə dedilər ki, səsləndirdiyiniz fikirlər, o cümlədən də hətta o mütəxəssislərin səsləndirdiyi fikirlərin hamısı nəzərə alınıb. Nəzərə alındı mı, alınmadı mı deyə bilmərəm. Amma yəqin ki, tələsiklik sadəcə plana görə. Son günlərin ən doğum günündə, Polad Həşimovun doğum günündə oldu bu açıqlama. Dünən yox, o birisi gün, sırağa gün oldu. Və buradan elə imkan tapıb salamlayıram, Səmay ananı da salamlayıram. Bizim hər birimizin fəxrimizdir Polad Həşimov. O cümlədən də Azərbaycan hakimiyyətinin də, Azərbaycan silahlı qüvvələrinin də, milli ordumuzun da ən təsirli güvənc yerlərindən biridir. Yəni bizim bir sıra qəhrəmanlarımız var. Mübariz İbrahimov var, Polad Həşimov var və bizim bu nadir şəxslərdən olan generalımızın da şəhid edilməsi hələ zamanında, o vaxtlar deyiləndə də, hadisələrin olduğu gündə də bəlli idi, bu səsləndirilirdi. Bu məsələlərin Səmay ana tərəfindən səsləndirilməsi bir daha o zaman hələ həmin şəhidlik günlərində dəfin günü ərəfəsi və o, bu məsələ bilirsiniz, bütövlükdə böyük bir izdihamlı mitinqə çevrildi həmin gecədən başlayaraq və qarşılandı. O zaman bu məsələlər artıq danışılırdı, deyilirdi. Bir daha təsdiqini tapdı ki, o zaman deyilənlərin əksəriyyəti düz oldu. Ananın açıqlaması xüsusilə o cəhəti önəmlidir ki, o həm Ali Başkomandan kimi İlham Əliyevə müraciət edir, Prezident kimi müraciət edir və xüsusi olaraq vurğunu ora salır ki, mən bunu ona görə deyirəm ki, bu səs, bu söz, bu fikir Prezidentə çatsın. Yəni, həm də ünvan göstərir, konkret olaraq Müdafiə Nazirliyinin rəhbərliyini göstərir. Uzun zamandır ki, bu məsələlər müzakirə mövzusudur. İndi Polad Həşimovu tanıyanlar, öncədən tanıyanlar da var. O cümlədən də, laf əvvəldən tanıyanlardan birisi kimi də onu hesab edirəm ki, o Azərbaycan silahlı qüvvələrində doğrudan da nümunəvi komandan olub, bir komutan olaraq və hər zaman və hər yerdə belə olub. Özü iqtidarlı, müxalifətli kimliyinə nasıl olmayaraq onu tanıyanlar onu həm nümunə kimi göstəriblər, həm də bir örnək olaraq da əsgərlər də ondan xeyli bəhrələniblər və nümunə olaraq onlar da bu məsələdə ona həmişə simvol kimi baxıblar ki, kaş ki bizdə belə və komutan da belə olmalı. Buna Azərbaycan hakimiyyəti mütləq və mütləq İlham Əliyev bu məsələyə Səmay ananın bu çıxışına münasibət bildirməlidir. Və bu, Azərbaycan ordusuna olan münasibətin dəyişilməsi olar. Azərbaycan ordusundakı bütün naqisliklər var, nə qədər xoşa gəlməz hallar var, onların aradan aparılmasına səbəb ola bilər. Xüsusilə də torpaqlarımız hələ işğaldan tam azad olunmadığına görə, ordumuza çox böyük ehtiyac olduğuna görə, dövlətimizin qüdrətinin göstərilisidir ordumuz. Buna görə, sonra bizim ordumuzun NATO sisteminə keçməsini, o istiqamətdə bir kurs götürüldüyünə görə, yeni ordu deyək ki, forması, komandoslar yaradıldığına görə, Azərbaycan ordusunda artıq TÜŞ təhsilinin aparıcı, NATO sisteminin aparıcı olduğuna görə, mütləq və mütləq Ali Başkomandan bu fikrə diqqət yetirməlidir. Və ondan əlavə həm də, axı ordumuzda çox böyük bir yara var, bu tərtər yarası var və bu bununla bağlı da ciddi müzakirələr gedir. Bununla bağlı hətta bir siyasi qərar da var artıq. Dekabr ayının, 2021-ci ilin dekabrın 17-sində bu qərar qəbul olunub, siyasi qərar və ona da uyğun olaraq Respublika Baş Prokurorluğu bir açıqlama verib ki, yeni istintaq qrupu yaradılıb. Buna görə məncə bu məsələdə Səmaya ananın açıqlaması ən tutarlı,
ən tutarlı məsələdir və İlham Əliyev bundan bu açıqlamaya istinad edib addımlar atmalıdır. Təbii ki, atacaq yəqin ki, özünə məxsus addımları olacaq və bu Azərbaycan ordusunu qorumaqdan ötürü, bizi qoruyan ordunun özünü qorumaqdan ötürü ən güclü addım olar və bu addım mütləq və mütləq atılmalıdır. Atılmayacaqsa əgər biz də tələblərimiz olmalıdır cəmiyyət olaraq da və o cümlədən də bu işin biraz bu məsələnin baş verməsindən və o məsələyə münasibətdən qismən də olsa xəbərdar olan adamlar kimi həm Azərbaycan mediası, YouTube kanalları, həm də Azərbaycan siyasətində olanların hər birisi bu məsələyə mütləq və mütləq münasibət bildirməlidirlər. Və bu ananın çağırışı əslində Azərbaycan ordusu ilə bağlı bir sos siqnalıdır. Və bu siqnala biz qulaq asmaya bilərik. Cəmiyyət olaraq kimisə qarşısına çıxmaya bilər və s. Biz amma mütləq qulaq asmalıyıq. Amma birinci dərəcəli Ali Başkomandan olaraq İlham Əliyev bu səsi dinləməlidir. Bu sos siqnalına elə ona da layiq cavab verilməlidir. Burada konkret adlar çəkilir. İndiki, deyək ki, baş qərargah rəisinin adı çəkilir. O keçmiş baş qərargah rəisinlə bağlı eyhamlar var. Bunlar da biz bilirik, sübutlar var. Bundan əlavə həm də konkret faktlar var ki, o indiki baş qərargah rəisi bu hadisə olmamışdan, deməli, hücum olmamışdan və Polad Həşimov şəhid edilməmişdən bir neçə dəqiqə qabaq oldu. Həmin nöqtələrdə oldu. Bunlar faktdır. Ondan əlavə ananın açıqlamasında xüsusi hal var ki, o ərizəsini yazmışdı. Ayın 15-də də mütləq və mütləq sevinclə deyirdi ki, mənə zəng eləmişdi və mən deməli Müdafiə Nazirliyinə gələcəm. Evə gələcəm, görüşəcəyik və s. 14-də deyir mənim oğlumun meydini mənə göndərdilər, şəhid elədilər bunu. Yəni bu ciddi məsələlərdir və buna cavab verilməlidir. Bu sıradan bir məsələ deyil, nəyə görə deyil? Birincisi bu anadır. İkincisi konkret olaraq bu generalın bütövlükdə şəhid edilməsi ilə bağlı bir sıra məqamlar var burada və üçüncüsü də ki, Ali Başkomandan bu məsələyə çox diqqətlə yanaşmalıdır və bundan nəticə çıxarmalıdır. Azərbaycan ordusunun taleyi bu sos siqnalından asılıdır. Silahlı qüvvələrimizin sabahçı taleyi bundan asılıdır. Buna münasibətdən asılıdır. İmanım bəy, ordumuz haqqında son günlər ordunda negatif hallarınız var ya? Bu negatif halların hamısı ordunun başındadır, təpəsindədir. Yəni nazirlikdədir, xidmətdədir və s.dədir. Biz zamanında bir neçə il qabaq yadırdadırsa da yaxın illərdə də bizim Gürcüstanla sərhədimizdə hətta kilsəni ziyarətə gələn, abidəni ziyarətə gələnlər Azərbaycan əsgərini təhqir edirdilər. Və yəni amma əsgərə yaxın düşünməz olmaz axı sərhədçi o aralıda dayanmalıdır. Və yaxud son baş verənlərin içərisində yadırdadırsa postumuza hücum oldu noyabr ayında və posta hücum zamanı da əl qumbarası atıldı, amma o cavab verilmədi, cavab atəşi olmadı və şimdi yerində zərərsizləşdirilməlidir, öldürülməlidir, məhv edilməlidir. Bu düşməndir və posta hücum edir. Və əvəzində dedilər ki, yox bir addım atıldı filan. Rus işğalçıları onu təhvil verdilər ermənilərə və s. Sonra da biz Mirzəyanın axtarışına çıxdıq ki, Mirzəyan görəsən haradadır. Biz əslində bu məsələlərlə bağlı hər zaman sözümüzü demişik və yaxud xatırlatdığınız helikopter şəhidlərimiz. Bu helikopter şəhidləri ilə bağlı saatlarla məlumat verilmədi, sonra məlumat verildi, məlumat ümumiyyətlə heç kəsi qane etmədi, hətta o məlumatı hazırlayanları belə qane eləmədi. Onu görür ki, bilirlər ki, belə hətərən-bətərən danışırlar da, biri o birisi ilə uyğun gəlmir, hamı bilir ki, küləkli havadır, sonra deyirlər, yox, hava uçuşa imkan vardı, hava şəraiti normal idi. Sonra qara qutu açılır və qara qutu o birinci açıqlamanın hamısını tamamilə darmadağın edir, tamamilə əksini olur. Və heç kəsə də heç nə gözün üstündə qaşın var deyilmir. İndi baş verənlər də var ki, bu son baş verənlər, bu da yol verilməz hallardır. Yəqin ki, orada bir davranışla bağlı nəsə var, son iki gündə baş verənlər.
Yəqin ki, bir münasibətlər məsələsi var. Bunlar araşdırılmalıdır. Və burada da yenə də heç kəsə, heç olmasa bir təşəkkür eləsinlər. Bunlar yaxşı desinlər ki, bax, biz belə bu idarə etmənin nəticəsi olaraq mükafatlandırsınlar. Bilər ki, Dövlət Sərhəd Xidmətinin rəhbərliyi təzə mükafat aldı son baş verənlərlə bağlı. Yaxud helikopter qəzası ilə bağlı, yaxud o açıqlaması ilə bağlı. Yaxud deyək ki, başqa qoşun növlərimiz, deyək ki, əmr veribdir bizim müdafiə naziri ki, atəş açmaq olmaz. Özü də deyir ki, bu son açıqlamasında maraqlı bir epizod vardı. Deyirdi ki, mən otağımda oturmuşam, hər yeri izləyə bilirəm, hər şeyi də görürəm. Lap yaxşı, mən deyəndə inanmırdılar. Deyirdim ki, bu bizim müdafiə naziri göstəriş verib ki, əl qumbarası atana qarşı atəş açmaq olmaz. Hətta ikinci və üçüncü adama göstəriş verdi. Bizim əsgərimiz qaçır, canını qorumaqdan ötürü qaçır, posta atırlar, partladırlar postu və onu yerindəcə ikinci və üçüncü bizim snayperimiz öldürə bilir. Amma bu göstəriş verir ki, yox, dəymə, indi buraxın geçsin, qoy onu işğalçılar götürsünlər, sonra təhvil versinlər, sonra bizim diplomatik mübarizəmiz, diplomatiyamız artıq onu başlayacaq axtarmağa ki, hərəyə bir iş qalsın da axtarmağa. Deməli, birbaşa belə bir qəribə bir səhnəcik düzəldirlər və bu yol verilməzdir və bu baş verənlərlə bağlı da, bu neqativ hallarla bağlı da, məncə onunla da bağlı İlham Əliyev çox ciddi addımlar atmalıdır. Düzdür, elə məsələlər var ki, bizim indi deyirlər, yazırlar, hökumət tərəfi deyir ki, bu sirdir, bunu demək olmaz, bu nazirdir, onun ictimai nüfuzuna xələl gətirmək olmaz. Adam bütövlükdə bizim dövlətimizə xələl gətirirsə, adam bütövlükdə Azərbaycan dövlətini nüfuzdan salırsa, adam Azərbaycan ordusuna əhmiyyətsiz bir dəstə qiyməti verirsə əgər, bunu nəyin ki, ictimai nüfuzu, nə bilim bunun, İşçilər nüfuzuna xələl gətirmək, nazirdir buna söz demək olmaz. Bunu biabr eləmək lazımdır, linç eləmək lazımdır bunu ki, rədd olsun geçsin də bu adam bacarmır, bu işləri bacarmır. Məndə elə bir məlumat yoxdur ki, bizim xüsusi təyinatlardan kütləvi istefalar olsun, belə bir məlumatım yoxdur, iş sizdən eşidirəm. Burada ola bilsin ki, yaş məsələsi var, belə hallar ola bilər, yəni bu qaydadır belə deyək və yeni nəsil gəlir, yəni bu əvvəlki nəsil artıq deyək ki, olur tərxis olunur. Və yaxud qalır artıq ehtiyatda olur filan, bunlar olurlar, bunlar da olmalıdır bu təbii qanuna uyğunluqdur. Qalan məsələləri bilmirəm, amma belə bir hal varsa, vay bu hökumətin halına. Məsələ siz dediyiniz kimi, yəni ağırlıq mərkəzi elədirsə əgər, onda vay bu hökumətin halına və məncə bu hökumət bütün bu məsələlərlə bağlı cavab verməli deyil. Başqa cür cavab verməlidir. Biz cavab verməliyik bu hökumətin bu siyasətinə. Bu olmaz. Nə üçün olmaz? Biz hələ tam qələbəmiz yoxdur. Biz hələ daha ciddi işlər görməliyik. O daha ciddi işlər gördüyümüz yerdə də bu komandoslar yaradılan vaxtda da xüsusi təyinatlara, bizə bu 44 günlük şansı, o şərəfi yaşadanlara, qürurlu yaşadanlara göz bəbəyimiz kimi baxmalıyıq. Ona baxmayanların da gözünü necə lazımdırsa elə, oymaq lazımdırsa oymalıyıq. Təhvil iş haqqında son günlər ilərdənən mübarək edənən mübarək, yəni baş verənlər məsələsə hara qalır, hansı istəyir? Bir sıra məsələlər var burada. Burada irəlləmə var. Yəni məsələyə artıq bir baxış var dövlət səviyyəsində. Dövlət rəhbəri səviyyəsində bu məsələyə münasibət var. Ali Baş Komandanın siyasi qərarı olmasaydı, Baş Prokurorluq o açıqlamanı verib, o yeni istintaq qrupunun yaradılmasını deməzdi. Amma bu məsələlərdə gözləntilər daha böyük olmalıdır. Yəni o gözləntilər var, bizim gözləntilərimiz böyükdür. Amma reallaşması, gerçəkləşməsi daha çox qane edici olmalıdır. Bunu həm gözləyirik, həm də hesab edirik ki, bir qismən də olsa irəlləyiş var. Amma bu irəlləyişdən də elə üzr istəyirəm, baş gizəllənməsi olmalı deyil. Yəni nə məsələdə bu adamların özləri konkret olaraq yerindədir. Və bu adamlar yerində olduğu halda indi bir əlavə və düzəliş olub da, belə deyək ki, buna təkrar baxış olub 4 ildən də sonra olsun. Amma hər halda bir irəlləyiş var. Ona görə ki, ilin əvvəlində bir neçə ay qabaq, əgər bu nağıl idisə, absurd idisə, onlar hamısı iş bitibdir, artıq qutarıbdır, göndərilibdir filan və işgəncə deyək ki, görmüşlərinlə bağlı olubdur, sonra bu deyək ki, işgəncə vermişlərlə bağlı olubdur və s. Bunların bu açıqlamalar özü də hamısı qəribə idi, belə bir-birinin əksinə olan açıqlamalar, eyni adamlar bunu deyibdirsə, Xanlar Vəliyev, sonra Kamran Əliyev, amma son addım isə onun göstəricisidir ki, 10 aylıq bu hər gün müzakirə, İctimai istintaq, Azərfridmun fəaliyyəti, Qurban Məmmədovun
rəhbərliyi ilə bu işin aparılması, işgəncə görmüşlərin nümayəndələri, qətlə yetmişlərin nümayəndələri, validə ana İlham Aslan oğlu, sonra Nasir bəy, komutanlar, digərləri bunların hamısı ortalıqda nəhayət istək və arzuların gerçəkləşməsi üçün bir ümid yaranıbdır. Və burada da bu irəliləyişdir, bir mərhələ olub. Bu bir mərhələ də belə deyək ki, hələlik yəni il başa çatdığına görə buna bir mərhələ demək olar. Həm də indi növbəti mərhələ başlayıb, artıq yeni istintak qrupu yeniləşib və işgəncə görmüşlər və şahid kimi olanlar, işgəncə görmüşlərin özləri bütün bu məsələlərdə deməli bu addımlar atılır. Onlar cəlb olunublar və artıq təkrar istintaqa cəlb olunurlar. Ardı da olmalıdır yəqin ki, şübhəsiz bu Azərfredin'da 10 ay müddətində bu ictimai istintaqda adı keçənlər, sənədlər, ifadə verənlər, bütün bunların hamısı həm də istintaqa cəlb olunmalıdırlar və o materiallar da istintaqa təqdim olunmalıdır. Təbii ki, bu olar. Məncə növbəti mərhələ bu olar ki, bu bir ictimai nəzarət, bu proses başlayıbdır. İctimai nəzarət olmalıdır. Bundan da bağlı çoxlu, çeşidli təkliflər var və bu ictimai nəzarətə də həm bilgili, həm bu işin içərisində olanlar, həm də cəmiyyət tərəfindən, ictimaiyyət tərəfindən qəbul oluna biləsi adamlar da cəlb olunmalıdır. Bu da istintaqın, deyək ki, o ictimai nəzarətin özü istintaqın şəffaf olmasına və inandırıcı olmasına, siz dediyiniz kimi irəliləyişin olmasına həm ümid yaradacaq, həm də konkret olaraq irəliləyiş olacaq. Bu olmadığı təqdirdə, əgər o vaxtikən bu istintaq olmuşdur da, həmin adamların bəziləri, deyək ki, bu qrupda vardı. Bu adamların bəziləri hətta deyək ki, müstəntiqlər filanlar, deyək ki, təkrar bu qrupda var, belə bir ifadələr var deyirlər. Adlar da konkret soyadlarda çəkilir deyilir. Bunlar olduğu təqdirdə artıq irəliləyişə şübhə yaranır. Amma bizim fikrimizcə hələlik şübhəmizi saxlayaq kənarda, bu məsələyə baxaq. Amma həm də deyək, biz sizə nəzarət edirik. Bu ictimai nəzarət də mütləq və mütləq olmalıdır. Olmasa əgər, bütün sahələrdə olduğu kimi olmasa biraz çətin olar. Biz demirik ki, bu ictimai nəzarətdə mütləq elə detallar açılanmalıdır. İstintaqın bir özünə məxsusluğu da var. Hələ bu indi bu istintaqdır. İndi ardınca olacaq məhkəmə istintaqı. Məhkəmə istintaqında da prokurorluğun apardığı bu istintaq, bu ikinci bu istintaqda belə bu istintaqın özü də qiymətləndiriləcək. Qanunla hüquqi qiymət veriləcək. Onda daha geniş deyək ki, ictimai nəzarət olacaq. Yəni məhkəmədə indi pandemiya da bitər inşallah bu məsələ bu prosesə qədər yəqin ki, daha geniş məhkəmə iclaslarında, salonlarında bu olar və bu ciddiliklə olmalıdır. Onda biz irəliləyişin olacağına inanarıq. Mən inanıram ki, bu məsələdə bu son baş verənlər xüsusilə də bizdə bir inam yaradıb və inanıram ki, mütləq və mütləq bu özünün ədalətli qiymətini alacaq. Tərtər ədalətə nail olacaq. Tərtərə ədalət mütləq və mütləq bərpa olunacaq. Bu indiyə qədər Azərfredumdakı şuarlar, deyilənlər, oradakı işgəncə görənlərin dedikləri öz nəticəsini ilkin verib artıq. Bu deməli istintaqın, yeni istintaqın yaradılması o tərtərə ədalətin bərpa olacağının İlkin xəbəridir. İnşallah. Bəli. Yəni gözləmə mövqeyində olmamız lazımdır. Yox, gözləmə mövqeyi budur ki, hər kəs öz işini görür. İndi elə adamlar vardı ki, indiyə qədər ifadə vermirdilər, efirlərə çıxmırdılar, artıq onlar çıxacaqlar. Və yaxud heç çıxmasalar, efirə də çıxmasalar, belədir, onlar cəlb olunmalıdırlar. Bizim bilmədiyimiz bəzi məsələlər var. Bizim bilmədiyimiz o məsələlər var ki, indi konkret adamlar tanımırıq. İşgəncə görmüşlərin bir qismi ortalığa çıxmayıb. Bunu hər kəs bilir. Bunlar yüzlərləndir, bəlkə də 1000 nəfərdir, çoxdur. Görürsünüz nələr çıxır ortalığa. Bu deməli bizim bilmədiklərimizin, çox şeyi bilmədiklərimizin göstəricisidir, faktlarıdır bu. Və inşallah onlar da üzə çıxacaq. Bu istintaq, yeni istintaq qrupunun yaradılması onlar da üzə çıxarmalıdır. Biz bilmədiyimiz, ortalığa çıxara bilmədiklərimiz, kanalların ortalığa çıxara bilmədiyini də istintaq ortalığa çıxarmalıdır. Nə üçün? Onların hamısı, o işgəncə mexanizminə keçənlərin hamısının siyahısı var onlarda. Çox sağ olun. Siz sağ olun, təşəkkürlər. Olar. Var olun.